Dört bucaqlı tort olsun, üstünde fort şekli olsun. Fortun qabağında ər arvat otursun, stolda qabaqlarında da meyve olsun. Dört tane nəvəsi olsun, üç oğlan, bir kız. Hərəsinin əlində birinin əlində mandalin, banan, birinin əlində apelsin alma olsun. Hərəsinin əlində bir dənə meyvələri olsun, qabaqlarında da ər arvadın qabağında da meyvələr yeşiklərində olsun. Beləsi istəyirəm tortu. Bir de tortun böyrünə yumru olsun da tort. Tortun böyründə də babamın şəklini yollayacağım. Babamın şəklini qoyun. Onu neçəyə qayrısınız onu deyin.